Salam dostlar, öz bağım, öz bağçam silsiləsindən bugün 2020-ci il iyul ayının 11-idir. Gördüyünüz kimi minnətdarım təbiətə, Allaha gözəl meyvə verir və mən təkcə deməli bunlarla qənaətlənmir, eyni zamanda hər ağacın dibinə qarağat bastırıram, gördüyünüz kimi. Və hər il nə qədər mən ondan məhsul götürürüm. Əlbəttə, torpağı da sevib, ona da qənaət etmək, yerə qənaət etmək lazımdır, gördüyünüz kimi. Ve yeni kendi sınav almasıdır. Dünyada en değerli almalardan biridir. Öz şirinliği tercihiyle. Bakabilirsiniz. Görün. Bu isə qızıl şafrandır və bu da bizim məhəllənin yuxarı hissəsidir. Gördüyünüz kimi əksər ağaçların dibində qarağatdır. İllik mürəbbə kompot hazırlanır. Heç kəsdən heç nə ummuruq, yeri gələndə dosta qohuma payda veririk. Gözəl məhsul veririk, minnətdarım yaradana. Bəli, lobya və yine baxanlar. Təsərrüfatı bilən adam üçün bu da bir örnəkdir, öyrənmək istəyənə. Yoxsa gördüyünüz kimi. Bu da balaca bir ağac. Bazı ağaçta ne kadar meyve var. Her tarafta moruk, çiyelek. Elbette bunlar hamısı sevgi talebidir, kaygı talebidir. Öz başına hiç ne olmur. Gördüyünüz bu alma 3-cü ildir gətirir, meyvə verir. Bu qədər keyfiyyətli və iri almalar olur.
Gördüğünüz gibi yeni calaqdır. Bunun alması hoşuma gəlmədi. Görürsünüz, hər işinizi güzel alıp bitir. Yenə də dibinə qarağat səpmişəm. Bura isə artıq moruqluqdur. Baxırsınız. Büyüyüb gələ bilərsiniz. Qonağımız ola bilərsiniz, yığa bilərsiniz. Ancaq yemək var, aparmaq yoxdur. Hamınıza uzun ömür, can sağlığı arzulayıram, təbiət sevməyi arzulayıram. İnsan təbiəti sevmir, o heç nəyini sevmir, nə ailəsini, nə ölkəsini. Bəli, bunu mən deyirəm. Burada hətta quş yuvası da var, aşağıda. Ağaç dələn yuvasıdır gördüyünüz kimi. Burada isə qara tavuq yuvasıdır. Baxın. Çox sağ olun. Təşəkkür edirəm. Hamınıza xoş istirahət, xoş günlər arzulayıram.